Space televiziyasının ən bacarıqlı, həm də təcrübəli aparıcılarından olan əməkdar artist Çingiz Əhmədovun 60 illik yubileyi keçirildi. Yubileydə sənətçinin ən yaxınları, ailəsi, dostları, sənət yoldaşları iştirak elədi. Bakı restoranlarının birində keçirilən yubileydən görüntüləri sizə təqdim edirik. Çingizə deyirəm, nə yaxşı ki, mən həyatda sənə rast gəlmişəm. Təşəkkür edirəm sənə ki, sən varsan. Bu bir sevgi etirafı idi ya. Bunu yaxşı-yaxşı alqışlama, ağa, deyər. Çingiz müəllim, maşallah olsun. Bravo, super. Sənətçinin yaxınları, dostları öz arzularını bölüşdülər. Mən ona cansaylıq arzulayıram, əsas. Həmişə bizim yanımızda olsun, həmişə bizim xalqın yanında olsun. 60 yaş yeni bir mərhələdir, mənə elə gəlir həyatda. Və bu yaşda ona artıq 60-a qədəm qoyan rolları arzulayıram və keyfiyyətli filmlər, keyfiyyətli tamaşalar və sənət uğurları. Adətən təbrik deməyi bacarmıram və bütün səmimiyyətimi bu kamera ilə ötürə bilməyəcəm, amma mənim üçün bugün həqiqətən özəl bir insanın doğum günüdür. Hər zaman artıq o ailəyə düşəndən mən hər gün deyirəm ki, görəsən mənim nə boyda savabım olub ki, bu cür ailə mənə qismət olub, başda Çingiz Əhmədov olmaqla. Yəni, hər zaman efirdə gördüyüm, görəsən nə vaxtsa o insanla mən canlı ünsiyyətdə ola biləcəyəmmi dediyim bir insan bugün mənə qızım deyir, mən isə onu atam bilirəm özümə, atanı əvəz edir mənə. Ümumiyyətlə, qayın ata, qayın ana, bu sözlər biraz formallıqdır, mən onları çox sevmirəm. Onlar mənə həqiqətən ana və ata olublar, yəni baldızım da mənə bacı kimidir. Mən atamı təbrik edirəm, ona can sağlığı, uzun ömür, xoş günlər arzulayıram, həmişə bizim yanımızda olsun, başımızın üstündən əksik olmasın, var olsun. Bir göz qırpımında 60 gəldi, çatdı. Və təsəbbülün ki, 50 ildir ki, bu sahədəyəm, yalnız incəsənət sahəsində, aktyorluqdan tutmuş indiyə qədəndə, yəni 29 il aparıcılıq fəaliyyəti, 39 il teatrda və bugün də çox şadım ki, ünvanıma 100 nəfəri bir ailə dostlar gəlib və bugün Mehriban xanım, mənim ömür gün yoldaşım. Təbrik edirəm, can sağlığı arzulayıram, ən əsası can sağlığıdır, onu arzulayıram və bir də deyirəm ki, bizim üstümüzdən, ailəmizin üstündən əksik olmasın. Çingiz əmin ailəsinə və özünə can sağlığı arzulayıram. Çingiz əmiyə böyük nailiyyətlər arzulayıram. Bizim ürəyimiz, canımız, ciyərimiz Çingiz Əhmədovun yubileydi, 60 yaşı tamam olur. Mən ona xalqın artisti deyirəm, onu xalq çox sevir. Bu gün mənim əzizim, canım, ciyərim, qardaşım Çingizin yubileydi. Bu gün 60 yaşını qeyd edirik Çingizin. Çingiz həm gözəl insandı, həm gözəl sənətkardı. O bizim teatr sənətinin, bizim satiramızın gözəl davamçılarındandır. Mən onu ürəkdən təbrik edirəm, ona can sağlığı arz edirəm. Ailəsinin üstündən əskik olmasın. Onun gözəl ailəsi var, onun gözəl balaları var, onun şirin şəkər nəvəsi var. 60 yaşın şirinliyini yaşamaq lazımdır. Yaşamaq istəyir insan həyatda. 60-ı keçəndə gözü yüzdədir. Saç-saqqal ağarıb ağırlaşsa da, yüzə yetişəndə deyir, bay, yüz nədir? 40 ildir bir yerdəyik, bir səhnə bölüşürük, bir dostluq edirik, bir çörək kəsirik. Mən qardaşıma nə arzu edə bilərəm? Ancaq və ancaq bundan sonraki ömrünü də gözəl. Bax, belə sənət dolu həyat və balaları, nəvələri, nəticələrin görsün Allah qoysa. Çingiz bizim hamımızın sevimlimiz, canımız, ürəyimiz,
böyük sənətkarımızdır. Mən ona doğrudan böyük sənətkar deyirəm. Bunu tam belə səmimiyyətimlə deyirəm. Həqiqətən Çingiz kimi aktyorlarımız səhnədə az-azdır. Mən istərdim ki, Çingiz kimi aktyorlarımız səhnədə çox olsunlar. Və mən bir daha onu ürəkdən təbrik eləyirəm. Səni bağrıma basıram. Səni, bax, belə qucaqlayıram. Bayaq da qucaqlamışam səni. Can sağlığı arzulayıram. Ən əsas can sağlığı arzulayıram. Xoş günlər arzulayıram. O 6, 7, 8, 9, 10, 100, 100 illiyinə yığışaq inşallah. O gün olsun nəvələrinin xeyir işinə yığışaq. Çingiz müəllim həmişə cavandır. Yəni o 60 yaş heç görsənmir. İndən belə hələ bir 60 ildə işləyər də, yaradar da, gözəl işlər də ortaya çıxar da. Çingiz Əhmədov təkcə restoranda deyil, eyni zamanda uzun müddətdir. İşlədiyi musiqili teatrda da öz yubileyini qeyd edib və o aktyor yoldaşları ilə xüsusi bir səhnədə rol alıb. Eyni zamanda teatr aktyorları da ona öz təbriklərini verilişimiz vasitəsilə çatdırdı. Bizim əzizimiz, canımız, ciyərimiz, ürəyimiz Çingizin yubileyidir, yubiley tamaşasıdır və bu tamaşa Baladadaşın toy hamamı tamaşasını biz bugün Çingizin yubileyinə həsr eləyirik. Mən Çingizə nələr arzulayıram? Çingizə arzulayıram əsas can sağlığı. Çingiz müəllimi təbrik edirəm. Çingiz doğrudan da mənim üçün bizim teatrda valla stimul verən bir aktyordur, belə ürəkdən. O olmayanda darıxdırıcı olur. Amma elə ki Çingiz oldu və yax da onunla bir yerdə tamaşada oynayanda gəl görəsən. Həqiqətən də Çingiz var olsun. Biz də Çingiz müəllimi ürəkdən təbrik edir, ona Allahdan uzun ömür və can sağlığı arzu edirik.